Salam dostlar, hər vaxtınız xeyir. 20 noyabr 2022-ci il tarixdə Master Nömrə 1 Tədris Mərkəzində keçirilmiş sınav imtahanındakı ingilis sualların izahına gəlin bir işdə baxaq. Mən Şəhriyar Babayev başladım. İlk öncə dinləmə mətnini istəyirəm ki, tanış olaq. Bu arada dinləmə mətni səslənən ki, bəzi cümlələrin altında xətt çəkmişəm, onlar xüsusilə diqqət etsəniz yaxşı olar. Başladım. Hi, Dad. Hi, how's it going? Did you have a good day at work? Same as usual, really. What about you? Good day at school? Yeah, pretty good. Except for one little thing. Why do I have a sinking feeling in my stomach? Do you remember you lent me your phone? Yes. Well, I was standing just outside school, texting Jack, and somebody ran past and grabbed it. You let someone steal my phone. I didn't let them. No, I suppose not. But did you know that that might happen? Is that a dangerous spot? Well, I had heard of that happening, but I'd forgotten. Anyway, I didn't think it would happen to me. No, okay. Did you see who it was? No, it was someone in a blue tracksuit, and there are loads of people who wear those. But there's a CCTV camera on the entrance. It might have got a shot of the thief's face. You reported it then? Well, not yet. But I will tomorrow. All right. Don't forget to report it tomorrow. I'll have a look at the insurance and see if it's covered. Aha, indi isə gəlin suallarla tanış olaq. Birinci sualda. Birinci sualda doğru fikir istəyir mətn dialoqa görə. A variantda deyir ki, ata heç vaxt icazə vermir deyir. Never let anyone use his mobile phone. Heç vaxt telefonunu kiminsə istifadə etməsinə icazə vermirdi. Fikir səhvdir. Niyə səhvdir? Çünki oğluna icazə vermişdi. Baxın burada. Belə bir cümlə var idi. Do you remember you lent me your phone? Deyir, xatırlayırsan mı sən mənə öz telefonumu vermişdi? Ata da deyir, bəli. Demək ki, onda birinci A variantdakı fikir səhvdir. Sonra gəldi B variantına. B variantında isə deyir ki, oğlan bilirdi oğrun kim oldu. Xeyr, bu da yanlış fikirdir. Baxın, axırlarda deyir ki, ata soruşur, Did you see who it was? Onun kim olduğunu gördün mü? Oğlan da qayıtdı. Xeyr. Sadəcə deyir ki, mavi idman geyimli biri idi. Və deyir, orada da həmin geyimi geyinən çoxlu insan vardı. Lakin de CCTV kamerası girişdə var idi. O çox güman ki, oğrunun üzünün şəklini çəkə bilər. Devam edin indi. Onda B də yanlışdı. Eyni zamanda C, D də yanlışdı. Oğlan oğrunun üzünü görə bildi, yox görə bilmədi. Bir də onların de don't have any idea, hər hansı fikirləri yoxdur. Oğrunun axtarışa necə başlayacağı barəsində hər hansı fikirləri yoxdur. Xeyr, var. Çünki deyir, CCTV kamerası oğrunun üzünün şəklini çəkmiş ola bilər. Yəni ən azından fikirləri var. Ya da polisə də müraciət edəcəklər. Axır deyir. Doğru cavab C-dir ki, oğlan deyir, düşünmürdü ki, this accident could happen to him. Bu hadisə onun başına gələ bilər. Bu da mətnin bu hissəsində səslənirdi ki, deyir, I didn't think it would happen to me. Deyir, düşünməzdim ki, bu hadisə, belə bir hadisə başıma gələ bilər. Doğru cavabımız option C variantı. Bir də C. Gəldi ikinci. Diyaloqda deyir ki, hansı sualın cavabı var? Sualın cavabı olan B variantı ki, indi səsləndirdi ki, nə oğrunun üzünün şəklini çəkmiş ola bilər. CCTV kamerası var idi. Amma digər variantda deyir ki, kim əmr etdi oğlanın telefonunu oğurlasın? Elə bir məlumat yoxdur. Neçə insan var idi girişdə? Elə bir məlumat yoxdur. Oğlan niyə Jack'lə məktəbdən çöldə mesajlaşırdı? Elə bir məlumat yoxdur. Nə zaman polislər gəldi? Elə bir məlumat yoxdur. Doğru cavab B-dir. Yəni bu da açıq aydın verirdi ki, oğrunun üzünün şəklini çəkə bilər. Nə çəkə bilər? CCTV kamerası. Sonra üçdə deyir ki, the person who stole phone was wearing. Deyir, telefonu oğurlayan insan geyinmişdi. Blue tracksuit, mavi idman geyimi. O da burada gösterilirdi. De burada, blue tracksuit. Sonra devam edelim. Dördüncü soru. How was the phone stolen? Telefon necə oğurlandı? Neyse. The thief ran past and grabbed. Deyir ki, oğru onun yanına keçdi və onu tutub əlindən aldı. Grab yaxalamaq deməkdir. Nəyisə zorla almaq deməkdir. Doğru cavab yedim. Bu da mətnin bu hissəsində var idi. Somebody ran past and grabbed it. Kimsə yanına keçdi və telefonu yaxaladı, əlindən aldı. Və gəldi 5-ci suala. 5-ci sualda deyir ki,
Ata bunun barəsində nə edəcək? Ata da sonda deyir ki, oğluna deyir ki, sən polisə müraciət elə. Mən də sığortaya baxacağım. He will have a look at the insurance. Deyir, mən sığortaya baxacağım. Bu da axırdakı cümlədir ki, sığortaya baxacağım ki, baxacağım, görüm ki, it is covered, if it is covered. Onu da qarşılayırlar mı? Yəni, telefonun pulunu verirlər mi? Doğru cavab olacaq B. İndi isə gəlin qapalı suallara baxaq. Altıncı sual fikir versin. Təyin budağı cümləsi üzərinə verilmiş bir sualdır. Burada istərdim ki, ilk növbədə burada bağlayıcıları bir dənə where-dir, what-dir, how-dir, which-dir, bir dənə that-i fərqləndirək. Bir də hətta yaxşı olar ki, budağı cümlələri də fərqləndirsək, gözəl olar. Başladım. Birincisi, B variantında isim və vəzifədən sonra what işlənməz təyin budağı cümləsində. Yəni belə bir qaydamız var ki, təyin budağı cümləsində isim və əvəzlikdən sonra what diye bir bağlayıcı söz işlənə bilməz. Niyə işlənməz? Məsələn, bax sadə düşünün. Pul nə ki deməzsiz ki, pul hansı ki deyərsən. Məsələn, qadın nə ki deməzsən, qadın kim ki deyərsən. Yəni məhz buna görə təyin budağı cümləsində what diye bir bağlayıcı nədir işlənməyəcək. Onda B variantının rahatlığına silərik yəni. Təyin budağı cümləsi yadda salın ki, isim və vəzifədən sonra what diye bir bağlayıcı söz işlənməsi. B getdi. Sonra növbəti mənim diqqətimi nə cəlb edir? Aynan C variantı cəlb edir ki, A-da V-dən sonra xəbər işlənib, C-də H-dan sonra xəbər işlənib. Aha. İndi belə bir şey demək istərdim ki, ingiliscə cümlənin söz sırası necə olur? Baxın, mübtədə, sonra xəbər, sonra tanıl, sonra zərflik. Belə də doğru mu? Və zərfliyin suallarını, zərfliyə sual verib, bu zərfliyin suallarını silib qarşıya keçirdikdə hansı hallar yaşanır? Bax, birincisi, tutaq ki, when zərfliyin sualda sildim qarşı getirdim nə zaman deməkdir? Və ya yenə zərfliyin sualda, why the səbəb zərfliyin sualda, how the tərzi hərəkət zərfliyin sualda və s. deyir. Baxın, zərfliyin suallarını silib qarşıya keçirdikdə, özlərindən sonra, bax, zərfliyin suallarını sildim qarşıya keçirdikdən sonra, özündən sonra fikir versəniz, mübtədə sonra xəbər işlənir. Baxın, mübtədə sonra nə işlənir? Xəbər işlənir. Aha, deyə bilərik ki, onda, deyə bilərik ki, zərfliyin hansı sual olsun, fərq etməz. Ağza hansı sual gəlir gəlsin. Onları qarşı yetirdikdə mürəkkəb cümlədə, mürəkkəb cümlədə özlərindən sonra nə işlənəcək? Mübtədə sonra xəbər işlənəcək. Xəbər əsla işlənə bilməz. Yəni buradan qayda çıxarda bilər ki, xəbər əsla işlənməz. Çünki xəbər işlənməsi üçün gərək bu bağlayıcı sözlər mübtədə olsun. Bunlar da mübtədə ola bilməz. Bunlar zərfliyin suallarıdır. Qarşı yetirdikdə bunlardan sonra mübtədə xəbər. Yəni cümlə işlənəcək. Yəni deyə bilər ki, yəni when-dən sonra cümlə işlənəcək, where-dən de, why-dır, how-dır və s. zəhlin suallarından sonra mütləq cümlə işlənməlidir. Bu qədər sadədir, yaxşı mı? Bunlardan sonra cümlə işlənməlidir. Xəbər asla işlənməz. Məhz buna görə onda A variantı where-dən sonra was yazıldığı üçün və eyni zamanda C variantı how-dan sonra was yazıldığı üçün bu variantları nədir? Silə bilərəm. Gəldiyin növbəti D ilə Y variantına baxsaq. D ilə Y variantı demək olar ki, indi which və that eyni şeydir. Bir-birlərini burada that which-i əvəz edə bilər, problem yoxdur. Amma E variantı bir dənə problemimiz ondan ibarət ki, money pool sahibi isimdir. Onun xəbəri nədə işlənməli idi? Təkdə işlənməli. Yəni which were yox, which was olsaydı bu ifadəmiz doğru olardı. Yəni yanlışlıq burada which were yox, which was yazılmalı idi ki, gərək burada was yazılardı. Doğru cavab o zaman əlimizdə nə qalır? Y variantı qalır ki, the money pool that was spent, hansı ki deyək xərcləndi bombalara və silahlara, should be given to our health system. Hansı bombalara və silahlara xərcləndi pul gərək sağlıq sistemimizə geri qaytarılsın. Belə bir cümlə yaranır. Doğru cavab Y. Asan bir sualdır. Lakin indi istərdim ki, bir dənə burada bu cümləni 3 formada ifadə edə biləriz. Onları da açıqlamaq istərdim. Amma kim istəyir növbəti suala keçə bilər. Təbii ki, öz seçiminizdə. Amma mən İstərdim ki, bu cümlələri tam şəkildə bir dənə açıqlayayım. Başlayaq. Belə bir cümlə cədvəl açıq. Ha. Daşı deyirəm ki, the money pool should be given, pul verilməlidir our health to our health system. Səhiyyə sistemimizə geri qaytarılmalı. Sonra deyirəm ki, o, yəni pul, hansı ki, yəni pul, xərcləndi. Nəyə? Bombalara və silahlara. İndi qısa olsun. Bir dənə bombalar deyə bəs edir. Qısa olsun. Baxın, iki dənə cümlə deyirəm. Pul səhiyyə sistemimizə geri qaytarılmalıdır. Sonra deyirəm ki, pul, yəni o, xərcləndi bombalara və silahlara. Baxın, təyin budağı cümləsi mürəkkəb cümlənin bir növüdür və ən azı iki cümlənin birləşməsi ilə yaranır ki, və bu iki cümləni də birləşdirmək üçün mütləq ki, ortaq nəyəsə ehtiyacımız var. Burada ortaq nədir? Pul. İkinci cümlədə də yenə o. O elə nəyi göstərir? Pulu göstərir. Ha. İndi bu iki cümləni necə birləşdirə bilərik?
Bak, birincisi əsas main sentence, yəni əsas cümləmizi gətirirəm aşağıda yazılan pul. Və başlayan puldan sonra açıqlayıram. Pul hansı ki bombalara və silahlara xərcləndi, xərclənib yenidən səhiyyə sisteminə geri qaytarılmalı. Yəni pul hansı pul? Bak burada, bu boşluqda, yəni bu mötərizəyə aldığım hissədə başlayıb pulu açıqlayacağım. Açıqlama üçün də yəni ikinci cümləmiz yoxdur. Budaq cümləmizi yuxarıdakı cümləni kopyalayıb aşağı yazıram. Like ortaq it deyil o pul. O həmin itin oradan nə edəcəm? Siləcəm. Və gətirəcəm o itin yerinə boşluğa hər hansı bir bağlayıcı söz yazım. Baxın, indi nə yaza bilərik bura? Birinci növbədə. Başlayıram birinci növbədə. Nə yaza bilərəm bura? Müftadə yerində cansız bir şey nə ilə əvəz edə bilərəm? Which-nə. The money which was spent diyelim. Pul hansı ki xərclənib bombalara yenidən səhiyyə sisteminə geri qaytarılmalı. Which'i nə ilə əvəz edə bilərik burada? Which'i təbii ki that ilə əvəz edə bilərik. Pul hansı ki xərclənib bombalara geri qaytarılmalı səhiyyə sisteminə. Yəni bunu biraz kiçildək. Bir de növbəti. Ya, biz burada boşluk götürə bilərik mi? Yox. Çünkü xəbər gəlir. Fikir versen which ve that yazdık ama boşluk götürə bilərik mi burada? Yox. Çünkü xəbər gəlir. Biz boşluk yani boşluk dediğimiz de şey nedir? Yani biz bağlayıcını ne zaman ata bilərik? Eğer ki özünden sonra müptadə xəbər gəlirsə bu dağ cümləsi. Eğer ki bu dağ cümləsi müptadə xəbərlə başlayırsa bu halda bağlayıcı sözü ata bilərik. Ama fikir versen bağlayıcıdan sonra birbaşa xəbər gəlirsə biz bağlayıcı sözü atan var. Yani burada iki tane variant olabilir. Pull, which was spent ya da that was spent bu iki variantdan biridir. Ama bir de üçüncü variant ola bilər. Biz üçüncü variant nədir? Bu eyni cümləni feili sifətlə də ifadə edə bilərik. Yəni feili sifətlə ifadə etmək üçün nə eləmək lazımdır? Baxırsan ki, budaq cümləsi to be üstəyə feilin üçüncü forması varsa budaq cümlə. Yəni budaq cümləmiz bağlayıcıdan sonra məhsul növdə xəbər gəlirsə, əgər bağlayıcıdan sonra məhsul növdə xəbər gəlirsə, bu halda verb 3-ə qədər, yəni to be üstəyə verb üstəyəm deyə üçüncü formalı feilə qədər olan hər şeyi silə bilərsiniz. Ve bir tane verb'ü, üçüncü formalı feili saxlamanız yeterli olacak. Ve burada da spend ne kimi işlenecek artık? Feili sifat kimi işlenecek. Ne olacak? The money spent on bombs. Bombalara xərclənmiş pul olacak. Bombalara xərclənmiş pul gerek səhiyyə sistemimize geri qaytarsın. Bir var deyiz ki, pul hansı ki xərclendi bombalara? Which ya da that was spent. Hansı ki xərclendi bombalara? Bir de deyirsən ki, bombalara xərclənmiş pul. Sadece spend demeyiz ne de yeterli olacak ki burada spend feili sıfat rolunda ne de çıkış edir. Belə. Demek bu cümlemizi üç formada ifade edebiliriz. Problem yoktu. Her üç versiyon neydi? Doğru olardı. İndi keçək növbəti suala. İndi isə yedinci suala baxaq. Yedinci sual tak question'lı bir cümlədir. Burada əsas əvəzliyi yazmaq bizdən tələb olunur. Deyir ki, prezidentin asistantları yaxşı təcrübəlidir. Arı nəmləsə elə deyil mi? Belə bir cümlə quracağım. Burada birinci növbədə nəyə diqqət edəcəm? Baxın, apostrof varsa, baxın, apostrofa qədər nə yazırsınız? Bax, buranın hansı miqdar göstərisi yazırsınız, yazın. Həmin miqdar göstərisi apostrof S-ə qədər ki isim nədirsə, həmin isimlə uzlaşın. Yəni burada yazsanız miqdar göstərisi olsun, işarə əvəzi olsun. Burada apostrof S-in önündəki isim nədirsə, onunla uzlaşın. Baxıram ki, prezident təkcə onda burada bu boşluğa yazdığımız işarə əvəzliyində də işlənməlidir. Əlbəttə ki, təkdə işlənməlidir. O zaman cəm olanların anı, D-ni, B-ni nədir? Silə bilərəm. Bu variantlar getdi. Qaldı nə variantı? S ilə Y variantı qaldı. Və indi bura ya bu prezident deyərəm, ya o prezident deyərəm. Fərq etməz. Amma əsas burada nəyə diqqət edəcəksiniz? Prezidentin asistantları deyəndə burada əsas isim yadda saxlayın ki, asistantlar olur. Mənsubiyyətdən sonra gələn isim əsas isim sayılır. Məsələn, tutaq ki, lapel aşağıda yazıq. My book deyirəm, mənim kitabım. Söhbət kitabda. Mənim nə yoxsa kitabdan yedir? Əlbəttə ki, kitabdan yedir. Mənim olmasın, tutaq ki, deyirəm ki, Tom's book, Tom'un kitabı. Söhbət Tom'dan yoxsa kitabdan yedir? Əlbəttə yine kitabdan yedir. Yəni, mənsubiyyətdən sonra gələn isim nədir? Əsas isimdir. Yaxşı, bir de belə bir şey deyim. Burada tak question'lı cümlə verilib. Burada belə bir qayda deyəcəm. Tak question'da yadda saxlayın ki, müptadənin əvəzi qarşılığını yazırıq. Ha, müptadənin əvəzi qarşılığı. Məsələn, belə bir cümlə yazıram. Kevin lives here. Kevin burada yaşayır. Elə deyil mi? Doesn't he? Doesn't he? Elə deyil mi? Fikir verirsiniz, burada he yazdıq, doğru mu? Yəni qeyri-iradi olaraq belki de məktəb vaxtından bildiyiniz bilgilərə göre he yazırsınız. Ama Kevin lives here. Doesn't he? Kevin burada yaşayır. Doesn't he? Elə deyil mi? Niyə he dedim? Çünkü Kevin nəyini əvəz edə bilərəm? Yəni, müptadənin nəyini əvəz edə bilərəm?
Şəxs əvəzliyi nədir deyirəm. Yəni müftadənin əvəzli qarşılığı nə olmalıdır? Şəxs əvəzliyi. Məsələn, he lives here. O burada yaşayır. Elə deyilmi? Nə deyirsən? Doesn't he deyirsən. Yəni yadda saxlayın ki, taxation da müftadənin əvəzli qarşılığı. Yəni şəxs əvəzli qarşılığı nə eləmək lazımdır? Yazmaq lazımdır. Madem elədirsə, o zaman mən burada dem yox, dey götürərdim. Doğru cavab o zaman nə qalır? C variantı qalır ki, bu prezidentin köməkçiləri buraya daha yaxşı olar. Yaza bu prezidentin köməkçiləridir. Yaxşı təhsillidir. Aren't they? Elə deyil mi? Cümləniz tam olaraq bu şəkildə nədir? Alınacaq. Doğru cavab sen. Keçək növbəti sualı baxaq. Səkinci sual. Səkinci sual negatifdən bağlıdır. Birinci. Negatifdə bilməli olduğunuz ən birinci qayda bir sadə cümlədə yalnız bir inkar işlənir. Baxın. Birisi burada never inkar, bir de no inkar. Yani iki inkar işlenebilmez. Ve bir sadə cümlənin yalnızca bir tane müptəzisi bir xəbəri olur. Baxın, çevir müptəzə, ghost da xəbərim. Başka müptəzə xəbərim yok. Ümumiyyətlə, yani burada fikir verirseniz, burada without'dan sonra no yok, any yazmamız daha düzgün olardı. Bu arada onu da dediğim istedim ki, yani without'dan sonra yadda saxlayın. Bilmə görə, without'dan sonra ne some ne de no işlenmez. Without'dan sonra yazarsınız orada any yazarsınız. Yaxşı mı? Any. Yani, siz demək deyil, bir biraz tərkibində negatifliği var diye biz zaten sonra ne sam ne de no yazmaz. Orada ne yazarız? En yazar. Bu arada bir şey de diyeyim. Bəzən tələbələr düşündüler ki, biz out cümləni inkara çevirir. Xeyr, elə deyil. Cümləni inkara zaten çevirir. Yani hem təsdiq, hem inkar cümlədə işlenebilir. Misal üçün deyirəm ki, he could do it without me. O bunu mənsiz edə bildi. Bir de deyirəm ki, o bunu mənsiz edə bilmədi. He couldn't do it without me. O bunu mənsiz edə bilmədi. O bunu mənsiz edə bildiyi təsdiq cümlədir. O bunu mənsiz edə bilmədi desəm, bu artıq inkar cümlədir. Onda belə ki, without həm təsdiqdə, həm inkarda işlənə bilər. Sadəcə yadda saxlayın ki, without-dan sonra some və no yazmazsınız. Orada nə yazarsınız? Any yazarsınız. Yaxşı mı? Birinci variantımız getdi. Həm iki inkar var, həm də without-dan sonra no işlənməz deyə yanlışdır. Yəni ikinci cümlə var. İkinci cümlədə iki dənə fərqli cümlə var. Mürəkkəb cümlədir. Nə fərqləndirin baxın bu cümlələri. Bax bu Kevin olan cümlə var. With Kevin and his friends working var. Ha? Bu qudalıq cümlədir. Deyir ki, heç də hər kəs agentlikdə heç də hər kəs hansısa getdi. Kevin və dostlarının işlədiyi agentlikdə heç də hər kəsin turizm barəsində biliyi yoxdur. İndi baxıram ki, burada not var. Lap yaxşı. Bax, burada not var. Cümləni inkara çevirdi. Bəsdir. Və bu nota nə gərək var? Yəni ikinci inkar olmaz. Burada with Kevin and his friends works in sadəcə budaq cümlədə nəyə açılır? Agentliyə açılır. Yəni Kevin və dostlarının işlədiyi agentlikdə heç də hər kəsin turizm barəsində biliyi nədir? Yoxdur. Yəni iki dənə inkar olmaz deyə bu variant nədir? Yanlışdır. Getdim. İndi gəldik növbəti üçüncü variantı. Baxaq üçüncü variantda deyir ki, Kevin gördü ötən axşam something suspicious. Şübhəli nəsə gördü. Hansını ki onun iş yoldaşları hələ də bilmirlər. Baxıram ki, diğer birden diğer müəllim inkar var, Sam'ın ne işi var? Xeyr, biz belə bir qayda dememiştik. Sam plus inkar plus eni. Demişdi inkardan qabaq Sam işinə, inkardan sonra eni işinə. Əgər hər halda yadınıza düşer bu qayda. Baxın, madem eləsi burada don't inkar, inkardan qabaq mən Sam yaza bilərəm mi? Yaza bilərəm, heç bir sıkıntısı yoxdur. Ya da ki, heç onu qoyun kənara. Buradaki which his co-workers don't know yet cümləsi var. Ha, bu budaq cümlədir. Hansıdır ki onun iş yoldaşları bilmir. Bu budaq cümlədir. Amma Kevin saw something suspicious ise əsas cümləmizdir. Yəni qısaca burada iki dənə fərqli cümlə var. Bir budaq cümlə, bir də baş cümlə. Hər cümlənin ayrı-ayrı da inkarı ola bilər. Əslində buradakı bu inkarın sama heç bir təsiri yox. Ya da elə ən rahatı siz belə yadda da saxlaya bilərsiniz ki, inkardan qabaq Sam nədir? Yaza bilərəm mi? Yaza bilərəm. Demək ki, üçüncü variant doğrudur. Üç doğru. Gəldik dördüncü. Dördüncüdə de baxın, iki dənə fərqli cümlə var. Birdən allanarsa elə bilərsiniz, iki inkar var. Xeyr, iki inkarı yox daha. İki dənə fərqli cümlə var. Bəs iki fərqli cümlə olduğunu hardan anlamağımız mümkündür? Əgər iki dənə fərqli müptadəm, əgər iki dənə fərqli xəbərim varsa, demək iki dənə cümləmiz var. Bax, Kevin burada nəyimdir? Müptadəmdir. Was collecting, yığır, xəbərimdir. İkinci cümlədə the others digərləri müptadəmdir. Word packing də paketləyir xəbərimdir. Onda ayrı-ayrı da müptadəm və xəbərim, ayrı-ayrı da müptadəm xəbərim varsa, demək ki, iki dənə fərqli cümləm var. Biz də belə bir şey demişik ki,
Bir sadə cümlədə iki inkar işlənməz. Amma iki fərqli cümlədə ayrı-ayrı inkar işlənə bilər mi? İşlənə bilər. Hətta burada iki cümlə nəyin ayrılır? Vergülün ayrılır. Yəni option dördüncü cümlədə bir sıkıntı görmürsən. Kevin wasn't collecting the goods. Kevin malları yığmırdı. İkinci cümlədə isə deyir ki, neither were the others packing them. Nə də digərləri onları paketləmirdi. Kevin malları yığmırdı, nə də digərləri onları paketləmirdi. Birden diyersin ki, mənim, bəs burada bu were niyə qabağa keçib ki? Bu were niyə qabağa keçib? Bu inversiyadır. İndi bunu inşallah növbəti dərslərdə deyəcək ki, qayda ola belə bir şey deyəcək ki, inkar zərfləri, baxın, inkar zərfləri cümlənin başına keçirdikdə o cümlədə inversiya yaranır. İnversiya. İnversiya yaranması da nə deməkdir? Köməkçi fiilin qarşıya keçməsi. Yəni inversiya yaranması o demək ki, köməkçi fiil mübtədənin önünə keçir. İnşallah bunu növbəti dərslərdə açıqlayacağız. Əsas fikir versən, yəni iki dənə cümləniz var. Hər iki cümlənin də ayrı-ayrı inkarı var mı? Var. Problem var mı? Yox, heç problem yox. Yani. Çünki ayrı-ayrı cümlələrdən söz. Doğru cavabımız olacaq nə? 3 və 4. Keçdik növbəti suala baxaq. Ha, 9-cu suala baxaq. Make-up story ilə bağlı bir sualdır. Ümumiyyətlə, make-up story-də çalışın birinci şəxs əvəzinə əsla başlamayın. Onları nadir hallarda bəlkə başlayır, amma şəxs əvəzinə başlaması. Birinci şəxsin adını deyərsiniz, sonra şəxs əvəzinə başlaya bilərsiniz. O zaman bax burada variantlara diqqət yetsə, hamısı his görürəm. Birinci o zaman nə ilə başlamalıyım? Təbii ki, bir ilə başlayalım. Walter Raleigh was an English traveler. Deyir ki, İngiliz səyahətçisiydi. Sonra gələcək 8-ci. When he was in America, o Amerikada olarkən, he learned to smoke from Indians. O sigaret seçmeyi Hindulardan öğrendi. Sonra 7. When he was back, o geri kaydığında bir günleri, he sat in his room smoking a pipe. Əyləşmişdi otağında, qəlyan çəkirdi, yəni sigaret seçirdi. Sonra isə 2 gələcək. Onun yaşlı xidmətçisi, kim ki tabak yani tütün barışta heç nə bilmirdi. Qəfildən otağa daxil olur. Və daxil olur, neynir, nə görür? Çünkü o görür ki, sahibinin ağzından nədir? Tüstü gəlir. Və o neynir? Beşinci. He was frightened. O qorxur və düşünür ki, Cənab Rali was on fire. Yanır. Cənab Rali yanır. Və sonra altı gəlir ki, he rushed out of the room. Otaqdan da tələsik çıxır və bir qədər su gətirir və həmin suyu sahibinin üzərinə nədir? Atır. Və bu dediyimiz ardıcıllıqda variantlarda Y variantında qeyd olunur. Keçdik növbəti suala baxın. 10-cu suala bak. 10-cu sualda bizden ekvivalent soruşu. Verilen cümlenin değeri ekvivalentini seçin. Ümumiyyətlə bu tipli sualları bütün faktorları nəzərə almaq lazım. Məsələn, deyir ki, he will never get blueberries grown here. O heç vaxt burada qarağat yetişdirə bilməyəcək. The climate just isn't suitable. Deyir, iqlim sadəcə uyğun deyil. Belə bir cümləmiz var burada. İndi baxıram ki, bu cümləyə uyğun gələn variantlara. Birinci səhv variantlardan gəlin başlayaq. If he wants to grow blueberries, deyə əgər o qarağat yetişdirmək istəyirsə, he could try here. O bunu burada cəhd eləyə bilər. The climate is just right. İqlim doğrudur. Amma halbuki burada yazır ki, iqlim isn't suitable, uyğun deyil. Bunda A variantı yanlışdır. Yanlış iqlimdir yəni. Sonra gəldi B variantı bax. Deyir ki, blueberries qarağatlar require sun and warmth. Qarağatlar istilik və günəş tələb edir. So, ona görə də nature, təbiətsə they won't grow here. Onlar burada böyüməzlər. Aha, deyərsən ki, ödüyür bu variant məni. Deyərsən, düşünərsən ki, qarağatlar günəş və istilik tələb edir. Ona görə də burada böyüməzlər. Bəli, bu cümlənin müəyyən hissəsini əhatə edir. Həm ikinci tərəf, həm birinci tərəf müəyyən bir hissəsini əhatə edir. Amma he hissəsini əhatə etmir. Bəs he-dən bəhs eləmir. Məsələn, burada he dediyimiz X bir adamdır da, söhbət ondan gedir. Məsələn, bu adama ad verək. Tutaq ki, adı olsun Kevin. Deyirəm ki, Kevin burada qarağat yetişdirə bilməyəcək, çünki iqlim uyğun deyil. Sen de aşağıda isen ki ekvivalent olarak qarağatlar güneş ve istilik tələb edir. Ona göre de onlar təbiətdə burada böyüməyəcəklər. Yani haradasa 70% ödəsə belə ve Kevin'le danışmırsan burada. Kevin arada itir. Yani ekvivalent deyirsən de bütün faktörler gereği nəzərə alasan. Yani Kevin olmadığı için bu variantı ne diye götürə bilməyəcəm. B variantı yanlışdır. Yani buraları silək. Ha, B yanlışdır. Şimdi geldik D variantı bak. D'de deyir ki climate may be right for growing blueberries. İqlim qarağatları yetiştirmek için uygun olabilir. Lakin, but he had no success. O uğur kazanmayacak. Ama öyle bir şey değil. Birincisi, iklim uygun değil. İkincisi de değil, o uğur kazanmayacak. O diyebilir ama iklim uygundur demir. Ha, uygun değildir. Isn't suitable. Onda bu fikir de nedir? Sefti.
Deni de silə bilərik. Böyle yerdə baxıram ki, deyir ki, climate is the most important factor when growing blueberries. Ve iqlim çox vacib faktordur qarağat yetişdirərkən. Aha, doğru fikir deyir, amma bəs orada Kevin hissəsi hara getdi, yəni hidən bəhs eləmir. O zaman bütün hər şeydən bəhs elədiyi variant, doğru variant, C variantı. However hard he tries, deyir. O nə qədər çox çalışsa belə, yəni o dediyimiz tutaq ki, Kevin idi. De Kevin nə qədər çox çalışsa belə, o, he won't manage to, o bacarmayacaq bro yetiştirmek blueberries qarağat burada. Çünkü wrong sort of climate, yanlış iklim növüdür. De Kevin, yani Kevin demedi, misal üstü demedi. O ne kadar çalışsa bile, o bacarmayacak burada qarağat yetiştirmek. Çünkü yanlış iklim növüdür. Doğru cevap olacak C. Yaş geçen növbəti, artık metinin suallarına baxaq. Viola Desmond was an African-Canadian woman from Nova Scotia. De ki, Viola Desmond Nova Scotia'dan olan Afrikalı bir Kanadalı kadın idi. She lived in a time, o bir zamanlar yaşamıştı. Ne zaman ki qara dərli kadınlardan were expected, gözlənilirdi xidmətçi olmaq evlərdə və qara dərli kişilərdən isə gözlənilirdi xidmətçi olmaq on trains, qatarlarda. One day, bir günləri o qərara gəldi, decided to go to the cinema. Bir günləri o qərara gəldi ki, kino teatra getsin. Cinema had a main floor and a balcony. Deyir ki, kino teatrın həm əsas mərtəbəsi, həm də balkonu vardı. Viola bought a ticket, Viola bilet aldı və əyləşdi. Main floor, əsas mərtəbədə əyləşdi. Çünki her eyesight, onun görməsi zəif idi. Və she needed, ona lazımdı, to be close to the screen. Ona lazımdı ki, ekranın daha yaxın olsun. Just as the movie started to play, deyir ki, kino təzəcə başlamışdı ki, she felt a tap, deyir, bir döyüntü hiss etdi çiynində. Staff person, deyir, idarə heyətindən insan, dedi ona ki, she couldn't sit there, o orada əyləşə bilməz və əlavə etdi. We don't sell tickets, biz bilet satmırıq. On the floor to you people. Əsas mərtəbədə sizin kimi insanlar deyir, biz bilet satmırıq. Belə bir şey deyir. That's when she realized, deyir, o anladı ki, balkon was for black people. Balkon qara dərli insanlar üçündür. Və main floor, əsas mərtəbə isə ağ dərli insanlar üçündür. Viola dedi ki, she couldn't see from the balcony. O balkondan görə bilmir. Və geri qayıtdı öz yerinə, bir tər geri qayıtdı öz yerinə. Və deyir ki, sonradan menecer içəri girdi, dedi ona ki, move to the balcony, deyir, balkona keçsin, yoxsa o polis çağıracaq. Viola ona dedi ki, çıxsın getsin. Kişi de deyir ki, əminsiniz, əminsiniz mi? Polis gəlir ha, polis gəlir. Sonra deyir ki, they asked her one more time. Onlar ondan bir daha bir dəfə xahiş etdilər ki, yerini dəyişsin. Viola refused, Viola imtina etdi. Və ona görə də polis grabbed her, onu tutdu, yaxaladı əllərindən və took her from the cinema, onu kino teatrdan atdı. Və polis onu to Viola to prison. Polis onu ne Viola yəni həbsxanəyə apardı və next day, növbəti gün, she was taken to court, məhkəməyə çıxarıldı. Heç kim, nobody told her, heç kim ona demədi ki, she could call a lawyer, hüquqşünas çağıra bilər. Ona görə she had to argue for herself, o özünü müdafiə etməli oldu. Və burası vacibdir suallarda. Heç kim ona demədi ki, o hüquqşünas çağıra bilər, ona görə o özünü müdafiə etməli oldu. She didn't know, deyə, o bilmirdi ki, how courtrooms worked. Məhkəmə zalları necə işlədiyini bilmirdi və she was found guilty. Günahkar hesab etdilər. Viola bravely took the case back to court. Deyir ki, Viola cəsur şəkildə, yəni case, yəni dava demək, davanı yenidən məhkəməyə daşıdı. Və sədə təəssüf ki, she lost it once more. O, onu yenidən uduzdu. Yəni, nəyi uduzdu bu arada? Davanı yenidən uduzdu. O, onu yenidən uduzdu. Nəyi uduzdu? Davanı uduzdu. Məhkəməni yox, davanı uduzdu. Məhkəməni uduzmurlar, davanı uduzurlar. Doğru cavab burada itin nə nəvəsinin case nəvəsi ilərisi. Bu arada onu da deyim. Sonra deyir ki, Vailon'un deyir ki, davası çox insanı bir yerə topladı. Nə uğrunda? Nova Scotia'da bərabər hüquqlar barəsində, bərabər hüquqlar uğrunda mübarizə aparmaq üçün bir yerə topladı. They kept up the battle. Onlar mübarizəni davam etdirdilər və 1954-cü ildə kənd sakinləri nəhayət ki got rid of canlarını qurtardılar qanundan, hansı ki legal edirdi qara dərli insanlara ağ dərli insanlardan fərqli davranmağı legal edən qanundan canlarını qurtardılar. Və people of color, insanların deyək ki rəngi now hal-hazırda equal bərabərdir qanun çərçivəsində Kanadada.
Ve halbuki racism is alive in some Canadians' hearts and minds. Halbuki irkçilik hələ də bəzi Kanadalıların qəlbində və fikirlərində, ağıllarında hələ də yaşayır. Gəlin suallara baxaq. 11-ci sualda bizdə nə verir? Deyir ki, mətn əsasən mainly about haqqındadır. Nə haqqında idi? Nə oxuduğumuz mətn? İrqçilik, yəni qara dərli insanlarla, bunu başlanıza deyir, qara dərli qadınlar, qara dərli kişilərin nəm xidmətçisi olaraq görüldülər. Yəni, irqçilik barəsindədir. Qara dərlilərin ağ dərlilər arasındakı, yəni ayrı seçkilik barəsindədir. Option A variantı ola bilər mi? Afrika-Amerikan qadınları və onların hüquqları. Xeyr. Ola bilsin, qadınlar ağ dərli də ola bilər. Yəni, burada ağ dərli və qara dərli qadınların şey ayrı seçkiliyindən, yəni irqi ayrı seçkiliyindən danışır. Qadınlar və onların haqları, yəni burada qara dərlilərə vurğu və eləmir. Sonra B-də deyir ki, cinslər arasında bərabərlik. Yəni kişi ilə qadın arasında bərabərlik. Yəni burada söhbət qara dərli insanların, ağ dərili insanlar arasındakı ayrı seçkiliyindən danışır. Sonra D-də deyir qadınların diskriminasiyası, yəni ayrı seçki, qadınların ayrı seçkiliyi. Xeyr, bu da deyil. Yəni, olsun deyil, qadınlar ayrı seçkiliyi. Təkcə qadınlardan danışmıyor bu arada, kişilərdən də danışır. Niyə qadınlar ayrı seçkiliyi olmaz? Çünki iki dənə ağ dərili qadının arasında ayrı seçkiliyi deyilə bilirsin. Məsələn, firmada iki dənə ağ dərili qadın var, onlar arasında ayrı seçkiliyi eləyə bilərəm. Yəni, bunun mətni heç bir dəxli yoxdur. Və 20-ci əsrdə kino teatrlarda yenə dəxli yoxdur. Doğru cavab nədir burada? Racism, yəni irqçilik və onun de bariz bir nümunəsi. İrqçilik və onun da təsviri bir nümunəsi. Yəni irqçilikdən danışır və onun da təsviri bir nümunəsi də, yəni bu Wilde haqqında məlumat verir. Doğru cavab isə yəqin ki doğru yazarsınız. Və iç sözü nəyi göstərir? Bayaqlar dedik ki, case sözünü göstərir. Case nə deməkdir? Dava deməkdir. Hal, durum, vəziyyət həm də dava deməkdir. Yəni yuxarıda da bax fikir versəniz. Bir dəqiqə, haradaydı burada? Ha. Deyir ki, Wilde bravely, cəsur şəkildə, yəni cəsurcasına davanı, case davanı geridən yenidən məhkəməyə daşıdı və sadə təəssüf ki, she lost it once more. O, onu yenidən uduzdu. Daha bir dəfə uduzdu. Yəni nəyi uduzdu? Case, yəni davanı uduzdu. Yəni case sözünün bir dənə də mənası var. Nədir? Dava. Yəni belə yadda saxlayın. Biz Azərbaycan dilində məhkəməni desək belə, yəni məhkəmə getməyəcək. Orada davanı uduzdu deyəcək. Doğru cavab olsa case. Doğru cavab ye. İndi gəldik 13-ə bax. 13-də de hansı sualın cavabı yoxdur? Ada deyir ki, Vaylo istəyirdim əsas mərtəbədə yerləşsin. Niyə? Niyə istəyirdi? Gözü zəifidir. Var. Vaylo ilk dəfə məhkəməni, ilk dəfə davanı niyə uduzdu? Bu da var. Deyir, niyə, nə deyir burada? Deyir ki, nobody told her. Kimsə ona deməmişdi ki, she could call a lawyer. O hüquqşünas çağıra bilər. Və ona görə də o özünü müdafiə etməli oldu və bilmirdi məhkəmə zalları necə işləyir və onu günahkar buldular. Yəni onu günahkar hesab etdilər. Demək ilk dəfə niyə uduzdu bu insan? Kimsə ona deməyib ki, hüquqşünas çağıra bilər və özünü müdafiə etməli olur və bilmirdi ki, məhkəmə zalları necə işləyir və o günahkar hesab edildi. Yəni burada bunun da cavabı var idi, eyni zamanda bunun da cavabı var. İlk dəfə niyə uduzdu? Bilmirdi yəni məhkəmələr necə işləyir. İki, adada da əsas mərtəbədə yerləşmək, əsas mərtəbədə yerləşmək istəyir. Niyə yerləşmək istəyir? Gözü zəif idi. Dede ise deyir ki, o özünü müdafiə etməli oldu. Niyə? Çünki ona kimsə dememişti ki, burada qeyd olunur ki, ona kimsə dememişti ki, ona hüquqşünas çağıra bilər. Ona görə də özünü müdafiə etməli oldu. Və yedə de deyir ki, şəhər, yəni kənd əhalisi canını qurtardı, ancaq ədalətsiz bu qərardan nə zaman canını qurtardı? Bu da var. Baxın, 1954-cü idi. Axıra yaxın deyirdi, baxın. 1954-cü idi. Bax, 1954-cü ildə got rid of, yəni get rid of canını qurtarmaq deməkdir. Bəs daha bu olmayan variant hansıdır? Bax, burada C variantı. Niyə Vailo məhkəməni yenidən uduzdu? Vailo məhkəməni ya da davanı niyə yenidən uduzdu? Vailo davanı yenidən niyə uduzdu? Bu yoxdur. Baxın, bura kim ne tərcümə demişdi də? Deyir ki, heç kim ona demədi ki, o hüquqşünas çağıra bilər. Ona görə o özünü müdafiə etməli oldu və o bilmirdi məhkəmə zalları necə işləyir və onu günahkar hesab etdilər. Sonra davam edir ki, Vailo deyir, cəsurcasına davanı yenidən məhkəməyə daşıdı. Təəssüf ki, onu yenidən uduzdu. Amma niyə uduzduğunu yazmır. Yani yenidən niyə uduzduğunu qeyd eləmirlər. Ona görə cavab nədir? C variantı. Cavab olmayan sual C-dir. Sonra 14-də də antonim soruşur. Antonim guilty sözünün antonim soruşur. Guilty günahkardır. Günahsız nə olacaq? Innocent.
Digər sözlər mənfi məna sözdür. Kriminal, cinayətkar, evil, şər deməkdir, pis deməkdir. Maleficent, o da pis niyyətli deməkdir. Accused, günahkar deməkdir. Başım guilty-nin antonimi soruşursa, antonimi olacaq innocent olacaq. Doğru cavab isə. Gəldi 15-ci suala baxaq. 15-də isə deyir ki, yanlış fikirləri seçin mətninə görə. Bir de deyir ki, bu günləri hər hansısa irqçilik ideyaları yoxdur Kanada'da, halbuki var. Axırda deyirdi orada. Yəni, axırda belə bir şey deyirdi. Halbuki rasizm, irqçilik izəlif yaşayır hələ də bəzi Kanadalıların ürəklərində və ağıllarında yaşayır. O zaman ideyalar var mı? Var. Bunda bu fikir səhvdir. Yəni, bir səhvdir. Sonra gəlim ikinci deyir ki, Vaylon deyir ki, davası nəticələndi bir mübarizə ilə. Nə uğrunda mübarizə? Bərabər hüquqlar, kişilər və qadınlar arasındakı bərabər hüquqlar uğrunda mübarizə ilə nəticələndi. Amma kişilərlə qadınlar arasındakı bərabər hüquqlardan danışmır. Ağ dərili və qara dərili insanlar arasındakı bərabər hüquqdan danışır. O da ikinci variantda nədir? Səhvdir. Keçdi üçüncüye. Üstü deyir ki, döyüş, yəni savaş sona çatdı 20. əsrin sonunda. Ha bu düzdür. 1954'te sona çatıbsa, baxın 1954'te sona çatıbsa, bu da 20. əsrin ikinci yarısı edir. Doğru fikirdir. Sonra 4'te deyir ki, Vaylon'un ehtiyacı vardı əyləşsin ekrana yaxın. Çünki onun ekstra, mükəmməl görməsi vardı. Xeyr, mükəmməl yox, zəif görməsi vardı. O zaman bu fikirdə nədir? Səhvdir. 5-ci ama doğru deyir ki, balkon, kinoteatrın balkonu qara dərli insanlar üçündür. Ha bu doğrudur. Bizden de zaten yukarıda səhvləri soruşursan, o zaman cavab olarak götürəcəm 1, 2 ve 4. Doğru cevap olsa A variantı. Geçti növbəti mətnə. Növbəti mətni oxuyaq. 16 ve 20. sualları cevablandıraq. A new study has found that, yəni de, yeni araşdırmada fərqinə varıb ki, eating 200 grams of blueberries every day for a month. De, bir ay ərzində hər gün 200 gram qarağat yemək can lead to, aparır, an improvement, de, inkişafı aparır, in blood vessel function, deyir ki, qan damar funksiyalarında inkişafı aparır. And decrease, azalmayı aparır. In blood pressure in healthy people. Sağlam insanlarda qan təzyiqinin aşağı, decrease, aşağı düşməsini aparır. Sonra deyir ki, researchers from King's College London, Kral Koleji, London Kral Koleji'ndən olan researchers, araşdırmacılar, study araşdırırlar. 40 healthy volunteers for a month. Deyir ki, 40 sağlam könüllü bir ay araşdırırlar. They were given a drink. Onlara da içki veriblər. Contain tərkibində 200 gram qarağat olan içki veriblər. They found that. Onlar fərqinə varıblar. Sual verim. Onlar kimlər fərqinə varıblar? Researchers. Araşdırmacılar fərqinə varıblar. Neyin fərqinə varıblar? Aşağıdakıların fərqinə varıblar. Yəni buradakı they sözü nəyə əvəz edir? Researchers-ı əvəz edir. Onlar fərqinə varıblar. Kim? Araşdırmacılar fərqinə varıblar. Başlayayım da aşağıdakı fərqinə varıblar hissələri oxuma. Deyir ki, effects on blood vessel function. Deyir ki, qan damar funksiyasındakı effektlər worsen görülür. 2 hours after consumption of the blueberry drinks. Deyir ki, qan damar funksiyasındakı effektlər 2 hours, 2 saat sonra, deyir ki, qarağat içkisinin qəbulundan 2 saat sonra görünür, göründü və worse sustained, davam etdi, for a month, bir ay boyunca davam etdi. Hətta bir gecəlik aclıqdan, yəni orucluqdan sonra. Bu arada fəs var. Ha? Fəs yadda salın ki, ac qalmaq həm də oruc tutmaq deməkdir. Bir aylı, bir gecəlik orucluqdan sonra belə. Və devam edir. İkincisi, over the course of the month, bir aylık kursun sonunda blood pressure, qan təzyiqi was reduced, azaldı. 5 milligrama qədər azaldı. This is similar, bu bənziyirdi. Yani this is similar, bu benziyirdi. What's the common listing? Esasen görülürdü araştırmalarda. Hansı araştırmalarda? Qan təzyiqini aşağı salan dermanları istifadə edən araştırmalarda görünənə de benziyir. Sonra üçüncü deyir ki, these drinks, bu içkilər containing, ehtiva edirlər. Saflaşdırmış antisyanin ehtiva edirlər ki, hansı ki oynayırlar key roles, əsas rol oynayırlar in blood clotting, qan laxtalanmasında. Və regulating blood pressure və qan təzyiqini nədir? Tənzimləyirlər. Və deyir ki, aparıcı araşdırması Dr. Anna Rodriguez Matthews filan yerdən, nəsə burası lazımdır, dedi ki, baxmayaraq ki, daha yaxşı olardı, bütün whole blueberry, yəni bütün qarağatı yiyəsiniz, to get full benefit, tam fayda əldə etmək üçün. Our study finds that, bizim araşdırma deyir, fərqinə varıb ki, əslində deyir ki, majority of effects, yəni deyir ki,
effektlerin de ekseriyeti can be explained, izah olunur. Neyine? Antisyaninler, siyaninlerle izah olunur. Yani effekt esas neyine bağlıdır? Antisyaninle bağlıdır. If the change we saw in blood vessel function after eating blueberries every day could be sustained for a person whole life. Evet, buranın tərcümü, sonra ikinci cümle geçerik. Deyir ki, hər gün qarağat yemək yedikdən sonra qan damar funksiyasında gördüyümüz dəyişikliklər əgər davam etsəydi, bütün insan, bir insan həyat boyunca davam edə bilsəydi, bu azalda bilərdi ürək damar xəstəliklərini, deyir, 20% qədər azalda bilərdi. Belə. İndi gəlin suallarını tanış olaq. Mətn deyə əsasın haqqındadır. Ümumiyyətlə, nədən danışır? Qarağat yeməyin faydalarını danışır. Qan təzyiqini aşağı salan draks, dərmanlar deyil. Araşdırmacılar deyil. Saflaşmış antisioninlər deyənmərəm. Ola bilsin, saflaşdırmış antisionin başqa yerlərdə də ola bilər, başqa meyvələrdə də ola bilər. Ürək xəstəlikləri deyənmərəm. Amma ən düzgün variant nədir? Effects of eating blueberries. Qarağat yeməyin effektləri. Doğru cavab deyil. 17-də day sözü nəyə istinad edir? Researchers də bayaqları göstərdiyimiz şeydir. Burada qeyd elədi. Yəni onlar fərqinə varıblar ki, yəni kimlər araşdırmacılar. Sonra gəldi 18-də deyir ki, no answer, cavabı yoxdur. Cavabı olmayan variant burada deyir ki, başqa hansı meyvələr qarşılaşdırılır qarağatla? Yəni qarağatla müqayisə olunan başqa hansı meyvələr var? Deyir, başqa hansı meyvələr qarağatla müqayisə olunur? Compare müqayisə olunmaq. Şurası mətnində qarağatdan başqa heç bir meyvənin adını çəkmir. Onun üçün cavab olur 18-də seni götürəcəm. 19-da da verilmiş, dırnaq içində verilmiş de ifadə mətnində hansı sözdür? Yaxşı, burada deyir ki, the action of using up a resource. Deyir ki, mənbəni use up sonuna qədər istifadə etmək. Deyir, mənbəni sonuna qədər istifadə etmək hərəkəti. Yəni, istehlak etmək, yəni tükətmək. Onu da ingiliscə qarşı consumption olacaq. Consume istehlak və istehlak etmək, tükətmək deməkdir. Consumption da istehlak, tükətmə. Tükdə deyil, tükətmək nə isə. Consumption olacaq. Digər variantda medication dərməndir, clotting laxtalanmadır, vessel damardır, purify da saflaşdırmaq deməkdir. Doğru cavab 20-ci də yanlış, səhv variantları seçin. Bir də deyir ki, 200 qram gün ərzində 200 qram qarağat yemək significant role in blood clotting. Qan laxtalanmasında da önəmli rol oynayır. Hə, bu doğru fikirdir. Sonra ikinci deyir ki, 200 qram qarağat yemək enhance artırır, qan təzyiqini artırır. Xeyr, qan təzyiqini artırmır, azaldır olmalıydı. Onda bu variantımız nə deyir? Yanlışdır. İkinci variant yanlışdır. Üçüncü deyir ki, hətta bunu göstərim, yəni qaranlıq qala bilər, azaldır harda yazılıb deyə bilərsiniz. Bir də baxın burada. Deyir ki, blood pressure was reduced. Qan təzyiqi azalıb 5 mg qədər. Amma burada enhance artırmaq deməkdir. Artırmır, yaxşı mı? Və üçüncü deyir ki, gün ərzində 200 qram qarağat yeməyin effektləri görünür 2 saatdan sonra, yəni istehlakdan, yəni qəbul ediləndən sonra 2 saat sonra görünür. Bu var idi mətnində. Amma dördüncü deyir ki, belə görünür ki, ürək xəstəliyi decrease azalır, azalır. Half, yarıya qədər azalır sağlam insanlar. Amma yarıya qədər demir. Və burada half işləri körüyor. 20%-ə qədər deyildi. Baxın. Bu da yazılıb. 20%-ə qədər azalır. 20%-ə qədər azalır. O zaman bu variant deyil. O zaman bizdən də nəyi soruşur? Səhv variantları soruşursa 2 və 4. Doğru cavab olsa Y variant. Doğru cavab olsa Y. 2 və 4. Yaxşı, gəldik. İndi açıq suallara baxaq. 21-ci sual. 21-ci sualda bizdə məntiqi cəhətdən, logical, əgər şərtli logical sözünü görürsə, bilin ki, məntiqi cəhətdən doğru cümləni bizdən istəyir və orada tərcümə eləmək lazım, yəni qrammatika lazım deyil. Yaxşı, 21-ci sualda belə bir cümləniz var ki, deyir ki, da baxmayaraq, we were 20 minutes late for the interview. Deyir, baxmayaraq ki, biz 20 dəqiqə interview gecikmişdik, due to görə, heavy traffic deyil, güclü trafikə görə, ağır trafikə görə interviewə 20 dəqiqə gecikməyimizə baxmayaraq. Nə oldu? Gecikməyimizə baxmayaraq. Employer işə götürən accepted us with understanding. Bizi anlayışla qəbul etdi. Aha, məntiqlidir. Local company rejected us. Yerli şirkət bizi rədd etdi. Aha, gecikdiyimiz üçün rədd edə bilər. Burada amma gecikməyimizə baxmayaraq bizi rədd etdi. Məntiq sanılır. Sonra deyir ki, biz işimizi itirdik, iş şansımızı itirdik. Aha, bu da yanlışdır. Deyir, gecikməyimizə baxmıyoruz ki, gecikdiyimiz üçün olsaydı burada, because olsaydı,
Çin elçi götürə bilərdi. Gecikdiyimiz üçün yerli şirkət bizi reject bizi rədd etdi. Ya da biz iş şansımızı itirdik. Gecikdiyimiz üçün because olsaydı götürərdim. Amma burada da baxmayaraq yazı deyir. Baxmayaraq ki gecikmişdik. Birinci employer işe götürən bizi qəbul etdi. Understanding, anlayışla. Bir də ki dördüncüye baksa, they admitted us into the cabinet with pleasure. Onlar memnuniyetle bizi kabinete kabul ettiler. Yani kabinete kabul ettiler. Yani o zaman bu da olabilir de. Gecikmemize bakmayın. Onlar memnuniyetle bizi kabinete kabul ettiler. Bir ve dört. Beşinci ama yanlış bir cümle. Deyir ki, firma işçileri, employee işçi demeydi. Firma işçileri üzür istemedi bizden gecikmeye göre. Gecikən bizi niye firma işçisi benden üzür istesin ki? Yani iclasa, daha sonra interviewa geçişen biziydi, düzdür mü? De 20 dakika geçişmemize bakmayarak firma işçileri bizden özür istemedi. Firma işçisi bizden niye özür istesin ki? Zaten geçişen bizi, firma işçisi geçişmeyip ki. Ona göre bu cümlede de mantıksızdır. Yani iki tane variant ödüyor. Bir ve dört. De 20 dakika geçişmemize bakmayarak işe götüren bizi memnuniyetle anlayışla kabul etti. Veya da onlar bizi kabinetlerine memnuniyetle ne diye kabul etti. Doğru cevabı bir ve dört. Keçək növbət sualına. 22. Uzlaşmaya dair bir sual növüdür. Bir dənə fikir versən, burada bağlayıcı olaraq birinci cümlədə not only but also-nu görürəm. Deyir ki, not only the customers but also the seller. Deyir ki, nəinki müştərilər, həmçinin satıcı artıq mağazanı tərk etmişdilər. İndi baxı, tərk ediblər. Belə bir qayda demişdi ki, not only but also. Ümumiyyətlə, bax, qayda neydi? Or, no or, eyes or, nice or, not only but also. Bunlarda uzlaşma xəbərin yanındakı tərəfinə aparılır. Yəni burada xəbərimizin yanındakı tərəf hansıdırsa uzlaşma, yəni xəbərlə uzlaşması onunla aparılır. Baxıram ki, burada xəbərin yanındakı tərəf bizdə de seller, satıcı. Baxıram, satıcı tək xəbərdə tək işləmir. O zaman bir doğru. Gəldim ikinciyə. İkincidə the vast majority of people deyir ki, böyük miqdarda insanlar, yəni insanların əksəriyyəti tələb edirlər. Baxıram, burada qaydan nədir? Majority of-dan sonra cəmsim cəm xəbər işlənməlidir. Bu qaydanı ne zaman keçmişik? Agreement, müptəda xəbərin uzlaşması dərsdə belə bir qayda keçmişik yazılı düşərsə. A number of the, a group of the, a crowd of the, a range of the, a variety of the, a couple of the, majority of the, minority of the, a proportion of the, quantity of the. Bunlardan sonra demişdi cəmsim cəm xəbər işlənməlidir. Lakin hətta demişdi bunlarda artikelin dəyişməsi bir ciddi bir fərq yaratmır. Məsələn burada a majority de desəm, a majority of the desəm yenə cəmsim cəm xəbər işlənəcək. Yəni qayda dəyişməyəcək. Artikelin değişmesi yalnız iki tanesinde fark yaratacak. Bu da hansında? A number of'undan bir de a variety of'da fark yaratacak. Yani a number of cemsim cem haber olduğu halde z number of cemsim tek haber oldu. Aynı zamanda variety of'dan da sonra cemsim tek haber işlendi. Yani köhne kaydalarında bunu demişti. Ama majority of'da ise fark edemez. İstir a majority of istir ya z majority of the istir a minority of the ya da z minority of the ya crowd of ya da the crowd of the fark etmez. Bu kalanlarında artikelin değişmesi bir kayda değişikliği yaratmıyor. Ancak cemsim cem kadar. Yaxşı. Onda bu burada majority of'dan sonra cemsim cem kadar. İki de bir problem. Üçüncü de bakıram a large variety of materials. Deyir ki, böyük miqdarda material. Burada da variety of'dan da sonra yine cemsim cem kadar işlenmelidir. İşlenir mi işlenir? Bakın burada a variety of'u qeyd etmişdi. A variety of'dan sonra cəmsim cəm xəbər işləmir. Demək 3 də doğrudur. Və gəldik 4-cüyə. 4-cüdə isimləşmiş sifətlər var. Məsələn onlardan biri də rich idi ki, rich zəngin varlı deməkdir. Qabağına z artikli yazanda o artıq isimləşir. Z rich nə olur? Varlılar, zənginlər olur. Rich varlı, the rich nə olur? Varlılar, zənginlər olur. Və zənginlər varlılar olduğu üçün xəbər də cəmdə işlənməlidir. Has you have olmalı. Da yanlışdır. Və gəldi 5-ciyə. 5-cidə a small number of people. Hər halda bunu bilərik də a number of-dan sonra cəmsim cəm xəbər işlənməlidir. Burada has yazıb has yox burada nə işlənədi? Have işlənədi. Və ya da qayda olar burada demişdi. Yəni a number of-dan sonra cəmsim cəm xəbər. Yəni buna əsasında götürməyimiz mümkün idi. Gəldi 5-ci, 6-cı daha doğrusu, 6-cı variantı. To understand life and death. Həyat və ölümü anlamaq vacibdir hər bir insan üçün. Burada xəbər are yox is olardı. Niyə? Biz belə bir qayda demişdik ki, əgər mübtədiyə verb ing belə deyək. Ya da qısa yazıq. Verb ing ilə başlayırsansa, bir də to verb ilə başlayırsansa, bu nə sayılırdı?
Verb ing ile başlıyorsan bu gerund sayılırdı. To verb ile başlıyorsan bu ise infinitive sayılırdı. Yani müftadem ne tərkibi sayılırdı? Mester tərkibi sayılır. Eğer müftadem mester tərkibi ifade olmuş olunursa, haber her zaman tekte işlenmez. Yani ya cümleye verb ing ile başlayıp gerund ile cümleni ifade etsen haber tekte, ya da to verb ile başlayıp cümleni infinitive ile ifade etsen yine haber ne de işlenecek, tekte işlenecek. Bu da agreement mevzusunda dediğimiz kaydalardan bir neçesiydi. Yaş burada da baxıram to verb ile başlamışam. Deyil, hayat ve ölümü başa düşmek, söhbət neden gelir? To understand'dan gelir. Başa düşmek her bir insan için vacibdir. Yani başa düşmeye gelir burada haber. Are yok ne olardı? Is olardı. O zaman doğru cevap ne diye? 1, 2 ve 3. var. Geçti növbəti sual. 23. 23. sualdan devam edelim. 23. sualda bize mantıklı cevap doğru variantları seçmeyi talep edelim. Başlayalım birden. Little Andrew asked so many questions about nature his parents teach. Balaca Andrew valideynlerinden təbiət haqqında çoxlu suallar soruşur. He's curious. O istəkli, maraqlıdır. Yəni bu əsasən uşaqlarda görünür. O nədir, bu nədir şəklində soruşur. Yəni curious o anlamda işte, yəni istəkli, hər şeyi bilməyə can atan deməkdir. Bir doğru. İkinci ama yanlışdır. Deyir ki, Andrew shows much determination to complete the transitional task. Andrew dəyişkən tapşırıqların icrasında çox əzim göstərir. Ve sonra da devamlı deyir ki, he is very moody. O çok her dem hayaldır. Her dem hayal olsa insan çok azim gösterebilir mi? Yok. Her dem hayal yani değişken ehval ruhiyeli demedi. Yani bugün böyle sabah iledi. O zaman bu fikir ne de yanlıştı. İkinci yanlış. İkincini götürmedi. Yani üçüncüye basın. Andrew is the best student in the class. Deyir ki, Andrew sınıfta en yaxşı tələbədir ve always pass its exam. Həmişə, her imtihandan keçir. He is illiterate. O cahildir. Adam her imtihandan keçsin. Niye cahil deyim adına? Okuması yazması olmayan biri niye diyeyim ki? O zaman 3 de yanlıştı. Dördüncüye gelse 4 de yanlıştı. Andrew always doubts himself must. Andrew özünden de çok şüphelenir. He has enough self-confidence. Onun kifayet kadar özgüveni var. Özünden çok şüphelenir. Onun kifayet kadar self-confidence, özgüveni var. Şüphelense kifayet kadar özgüveni yani ki olmaz. Bu da sehvdi. Ama beşinci doğrudur. Beşte de şey, Andrew never breaks his promise. Andrew hiç vaxt sözünü pozmur. You can rely on. Sen ona itibar edebilirsin. Andrew never breaks his promise. Andrew hiç vaxt sözünü pozmur. Sen ona itibar edebilirsin. Bak şimdi doğru cevap nedir? 1 ve 5. 1 ve 5. Keseyin növbəti sual. 24. 24. sualından devam edelim. 24. sualda bir tane əsas dikkat edeceğiz. Məqam nedir? Bak make the ask soruşmak istemek. Burada da make the warn haberdar etmek. Would like isterdim, let icazı vermeye. Bu kimi feilleri gören kimi derhal ağza gelsin ki bu sual tipi mürəkkəb tamamlığa ait bir şeydir. Birinci suallara bakmamıştan önce bir tane qaydanı hatırlatmak istedim. Birisi neyi? Make ile bağlı. Make'de belə bir qayda demişdi. Make'den sonra eğer canlı tamamlıq varsa ondan sonra sadə məsdər işlənir. Yox cansız tamamlıq gelirse ondan sonra to istəyər məsdər işlənir. Ama aslında qayda birisi nədir? Make məcbur etmək mənasında sadə fiillər işlənir. Yox, make düzeltmək, qurmaq, hazırlamaq mənasında işlənir. Deyisə, to istəgəl məsələrinə de işlənir. Hər halda bunu xatırlayırıq. Misal üçün də nümunələr də yaza bilərim. Məsələn, I made them repeat rules. Məcbur etdim onları qaydaları təkrarlamağa. Baxıram ki, burada onlar dediyimiz şəxsdir və şəxsi nə edirəm? Məcbur edirəm. Məcbur etmək anlamda sadə fiillər işləndi. Ama düzeltme, qurma, hazırlamaq mənasında isə nə ilə işlənməli? To ilə işlənməli. Məsələn, deyirəm ki, I made a chair. Mən stol hazırladım, stol düzeltdim. To sit on, üzərində oturmaq üçün. Baxıram, make-dən sonra işlənən şey nədir? Cansız bir şeydir, stol cansız bir şeydir. Və mənası nə olur artıq? Make-in düzeltme, qurma, hazırlama. Deyir, mən stol hazırladım ya da stol düzeltdim. Nə üçün düzeltdim? To sit on, üzərində oturmaq üçün. Və buradaki to-nun da bizim dilə mənası üçün olur. Üçün kimi tərcümə olunur. Bir de həmçinin yadda salan make'li birləşmələr var. O make'li birləşmələrdən sonra da to işlənməli. Məsələn, I made an effort. Mən cəhd elədim. To learn words. Sözləri öyrənmək üçün cəhd elədim. Yenə baxıram, make'dən sonra cansız bir tamamlığımız var. Və ondan sonra to istəgəl məsdər işlənməlidir. Və oradakı to-nun da yenə mənası bizim dilə nə olur? Üçün mənasını verir. Deyir ki, mən cəhd elədim. Nə üçün cəhd elədim? Sözləri öyrənmək üçün cəhd elədim. Yəni, qısaca bir daha təkrarlasam. Make məcbur etmək mənasında işləndikdə sadə fiillə, düzəltmək, qurmaq, hazırlamaq və etmək mənasında işləndikdə to üstəgəl məsdərlə nədir? İşlənməlidir. Hər halda bu qaydı xatırlayırıq. Bunu bağlayaq. İndi keçək variantlara. Birinci sualda thrice faildir və ondan sonra təzədən bir fail gəlsə, iki fail arasında to yazar. Burada problem yoxdur. Amma make-dən sonra işlənən right choice, doğru seçim
cansız bir tamamlıqdır. Yəni ya da make-li birləşmədir. Make a choice seçim etmək deməkdir. İncə dedik ki, make-li birləşmələrdən sonra nə işlənməlidir? To işlənməlidir. Deyir ki, Kevin çalışır ki, doğru seçim etsin. Nə üçün doğru seçim etsin? İşçilərin həyatını daha yaxşı dəyişmək üçün. Ona görə burada to change işlənməlidir. Gəldik ikinciyə. İkinci də ask üçüncü kateqoriya faildir və özündən sonra to işlənməlidir, işlənməlidir. Yəni burada baxıram ki, ask üçüncü kateqoriya faildir, özündən sonra to işlənməlidir, işlənməlidir. Amma make birinci kateqoriya faildir, özündən sonra sadə fel işlənməlidir. Çünki həm də burada fikir verirsən, make məcbur etmək mənasında işlənməlidir, işçiləri məcbur edir. Onda burada to leave yox, nə işlətməli idi? Burada leave olmalı idi. Kevin xahiş etdi usta başından məcbur etsin işçiləri təhlükəli ərazini tərk etməyə. Ask-a görə to olar, make-a görə də sadə işlənməli idi. Burada to yazılıb deyə yanlışdır. Üçüncüyə baxsa, warn xəbərdar etmək üçüncü kateqoriya faildir. Özündən sonra to işlənməlidir. İşlənib burada to disturb him. Kevin xəbərdar etdi işçiləri, narahat etsin onları. Bəs narahat etməsin necə deyirəm? Bir dənə qabağına not yazıblar məsələnin. Deyir ki, Kevin xəbərdar etdi işçiləri, not to disturb him. Onun narahat etməməyə, yəni işçilər xəbərdarlıq etdi ki, onu narahat etməsinlər. Not to disturb. Onu narahat etməsin. Deyir burada severely sərt bir şəkildə o zərf kimi işlənir. Yəni sərt bir şəkildə xəbərdar etdi ki, onu narahat etməsinlər. Yəni üstdə bir sıxıntı görmürəm çünki Warren xəbərdar etmək üçüncü kateqoriya faildir və özündən sonra to işlənməlidir və məsələnin də inkarı sadəcə not artırmalı nədir düzəlirdi. İndi gəlin dördüncü variantı olsa, would like yenə istərdim üçüncü kateqoriya faildir, özündən sonra to işlənməlidir, işlənim. Deyir ki, Kevin istərdi ki, işçilər bütün bu işlərin öhdəsindən özü gəlsin, özləri gəlsinlər. Demək burada da bir problem yoxdur. 3, 4. İndi 5-ciyə baxsa, 5-də də let-i görürəm. Let-dən sonra necə fe'l işlənməlidir? Sadə məsdər formalı fe'l işlənməlidir. İşlənim. Deyir ki, Kevin icazə verir işçilərin birinə işdən yayınmağa icazə vermədi. Baxıram ki, let-dən sonra sadə fe'l işlənməlidir. Bu arada indi burada doğru cavab nə olur? 3, 4, 5 olur. Burada avoid-dan sonra ing-li fe'l işlənməsi siz çaşdırmasın. Avoid özündən sonra ing-li fe'l tələb edir. Ümumiyyətlə, avoid birləşmə. Avoid doing something. Neyse etmekten yayınmak. Bu ifadenin yaddan çıkarmayın. Avoid doing something. Neyse etmekten yayınmak demektir. Yani oradaki avoid'dan sonra working'de yani bir problem yoktu. Esas siz let'den sonra sadə fe'l işlenmeliydi. İşlenimi işlenim. Doğru cevabımız nedir? 3, 4, 5. Keseyim növbəti soru. Ha? Sonuncu ve 25. sualda izah edelim. Bir de ki, Mr. Kevin works for the company. Deyir, Cənab Kevin şirkət üçün işləyir. Hansı şirkət üçün işləyir? Təyin budağı cümləsidir. Başlayalım ikinci cümləyə sual vererek bu bağlayıcı sözü tapa bilərik. Ya da ki, bak, hansı o cümlədə, ikinci cümlədə nəyin silindiyini görsək, cavabı tapmamız rahat olur. Baxıram ki, burada fokuslanıb xəbərimdir. Nəyin məsliydi? Boşluğu mübtədə məsliydi. Deyir ki, şirkət hansı ki fokuslanıb elektrik mallarını xaricdən gələn elektrik mallarına fokuslanmış şirkət. O şimdi burada bir xəbərim var, mübtədə məsli. Ve mübtədə yerində de cansız tamamlığı neyin əvəz edə bilərik? Which olması əvəzən nə de yaza bilərik? Orada z yaza bilərik. Ama variantlarda z yoxdur. Ancaq burada nə götürəcəm? Which götürəcəm. The company which focuses. Şirkət hansı ki fokuslanıb elektrik mallarına xaricdən gələn. Burada çaşıb V yazad yazmayın. Ha. V yazanmaz çünkü V mübtədə yerində işlənməz. V-dən sonra da xəbər işlənməz. Maraqlı gələ bu cümlə hardan yaranıb? Bir də qısa şəkildə də bunu izah edəsəm. Baxın, belə bir şey deyək. Nəsə kisildək. Ümumiyyətlə, bayaqlarda dedim ki, təyin budağı cümləsi iki cümlənin birləşməsini yaranır. Və iki cümləni də birləşdirməsi ortaq nəyəsə ehtiyacımız var. Kevin işləyir for the company, şirkət üçün işləyir. Bu birinci cümlədir. O, yəni şirkət, baxın, o, yəni şirkət, fokuslanıb elektrik mallarına xaricdən gəlir. Bu xaricdən gələn hissəsini silək, qoy qısa olsun, rahat olsun. İki cümləni birləşdirəcəm. Deyəcəm ki, Kevin işləyir şirkət üçün. Başlayalım şirkətdən sonra cümləni yazmaya. Şirkət hansı ki elektrik mallarına fokuslan. Bu da cümləni gətir burada yazın. Ama yazarken orta olan şeyi ne eləmək lazım? Silmək lazım. Bak, burada it nəyirsə şirkəti. Orta olan hissəni oradan ne eləmək lazım? Silmək lazım. Gətirəm bunu burada yazın. Ama iti oradan silirik. İtin yerine her hansı bir bağlayıcı söz ne de yazın. Bunu denk çizdim biraz da. İndi ne yazabilir? Baxıram ki, cansız tamamlıq, ondan sonra boşluq, sonra da xəbər işlənir.
Ve müptəda deməksin. Müptəda yerində nə yaza bilərəm? Cansız tamamlı. Birincisi which-lə əvəz edirəm. Deyəcəm which hansı ki fokuslanıb elektrik mallarına. Bir də that which-i əvəz edir mi? Edir. Növbəti yazacağım şey nədir? Burada that olacaq. Hansı ki fokuslanıb elektrik mallarına. Şu, bu qədər. Yəni bax cümləmiz buradan yanar. Və müptədəni əvəz etdiyim üçün ancaq which-dən və that-dən istifadə edəcəm. Birdən ağza və yazad gəlməsin. Və müptədəni əvəz eləyə bilməz. Yaxşı, ya da V-dən sonra xəbər gəlməz, V-dən sonra cümlə işlənir, o da yadınızda qalsın. Bu getdi, burada olacaq which. Kevin işləyir şirkət üçün, hansı ki fokuslanım elektrik mallarına xaricdən gələn. Gəldi ikinci cümlə baxaq. İkinci cümlə deyir ki, cənab Kevin kimə ki e-mail göndəribsən, defrost everyone whom he knows, tanıdığı hər kəsi aldadı. Kevin kimə ki e-mail göndəribsən, tanıdığı hər kəsi aldadı. Budaq cümləmiz bu hissədir. Və bu dağ cümləsində fikir versə görə nəyi silib qabağa keçirirlər? Baxın, yazın buradan aşağıda. Baxın, normalde belədir cümlə. Your mail has been addressed. Sən mailini ünvanladın. Kimə istiqamət göstərdin? Məsələn, to him. Kevinin yerinə to him yazıram. Ona göndəribsən. Baxıram ki, bu dağ cümlədə nə əksiydi orada? To him hissəsi əksiydi. Onda mən bu cümlədən to him hissəsini silib qabağa keçirdə bilərəm də. Yəni buradan bu hissəni götürdüm. Yəni sildim qabağa keçirə bilərəm, doğrumu? Sildi keçirə qarşı. Ha, keçildi qarşı. Orada to him-in yerinə yazım, to whom yazacağım. Yəni whom yazmamız yetərli olsa him-in yerinə. To whom. Kimə ki mailivi göndəribsən. Demək ki onda belə alınacaq. Cənab Kevin, to whom. Kimə ki mailivi göndəribsən, tanıdığı hər kəs aldadır. Yəni mailivi göndərdiyin şəxs tanıdığı hər kəs aldadır. Yəni bu boşluğa yazacağımız şey nə olsa? To whom. Belə. Gəldik növbəti. Üçüncüyə baxaq. Üçüncü deyir ki, Kevin asistant menedirdir, yəni köməkçi menedirdir at the company şirkətdə. Sual verəm ki, hansı şirkətdə? Yenə təyin budaq cümləsi. İndi gəlim ikinci cümlədə şirkət sözünü axtarırım. Görün, hardadır? İkinci cümlədə ya da oxuyub sual verir. Deyir ki, onun dostları danışırlar bir neçə dildə. Misal üçün, ingilis və rus dilində. İndi onun dostları bir neçə dildə danışırlar. Şirkətlə bağlantı qursam, onun dostları danışırlar bir neçə dildə. Sual verin, hara da danışırlar şirkətdə? Yəni bax bu cümlədə, bu dağ cümlədə nə əksikdir? His friends speak some languages. Onun dostları bir neçə dildə danışır. Hara da? In the company şirkətdə. Yəni bu cümlədə əksik olan nədir? In the company sözü əksikdir. Onun dostları danışır şirkətdə. Hara da? Şirkətdə danışır. Onda belə çıxır ki, burada in the company-ni silib qabağa atmışıq. Silib qabağa açsaq, hansı variant yarana bilər? Yaxşı, bunu buradan silək. Tutaq, götürək buradan. Silək, ataq qabağa. Atdıq qabağa. Nə yaranacaq? In the company yerinə bir dənə nə yazsa? Company yerinə which yazacağım. Olacaq in which. Hansında ki şirkət, hansında ki onun dostları bir neçə dildə danışır. Hansında ki onun dostları bir neçə dildə danışır. Bu birinci variant. İkincisi, in which-in yerinə orada V yaza bilərəm mi? Harada ki onun dostları bir neçə dildə danışır. Yaza bilərəm mi? Bəli, yazaram. Onda burada əvəzinə burada nə yazsam növbəti olaraq? V. Harada ki onun dostları bir neçə dildə danışır. V. So, bitti. Demək ki, burada yazacağımız, bu boşluğa yazacağımız iki dənə ifadə var. In which. Birincisi in which. Çevrin işləyir, köməkçi, menedjer kimi işləyir şirkətdə. In which, hansında ki onun dostları bir neçə dildə danışır. Ya da ki, və yazarsan, harada ki onun dostları bir neçə dildə danışır. Yəni fikir versən, yəni söz önü, buradakı söz önü atmışam qabağa deyə. Ya in which olar, ya da və olar. Amma söz önü qalsaydı, bəli, which, that boşluq ola bilərdi. Amma yox, elə bir variant yox. Yəni burada da olsa in which, və. Amma variantlarda da səhv etmirəmsə, in which yoxdur, ancaq və variantı var. Onda bura nə yazsam, və yazsam. Şirkət harada ki onun dostları bir neçə dildə danışır. Belə. Bu sualda bu qədər. Yaxşı, bu qədər. Hər birinizə uğurlar. Sizə nəsə anlaşılmaz bir şey olsa, şəxsi də yaza bilərsiniz. Hələlik növbəti sınavlarda görüşəndik.